Çok fahişeyle prezidentimizden bizim arkamızda dursun. Paşinyana. Mehriban xanım, Mehriban xanım, prezident gəlsin, qırsın. Bizi bax burada əzirlər. Biz evimizdə qonaq gətirə bilmirik, qonaq çağıra bilmirik. Biz də qadınıq, bizim də mənəviyyatımız, şəxsiyyətimiz var. Aynur hanı. Koçu əskərin, koçu əskərdən 5 bədər olublar. Axranadan. Gəlib dünənləri yaşlı qadının əlini vurublar. Görməyiblər. Axranan o birisi, orada biri var. Həci adı, adı Həcidir. Ad ona qənim olsun o adı. Onun kim qoyubsa ona. O deyir ki, mən görməmişəm. Bunlar kördürlər. Eləyirlər elə deyilərini, heç nə görmürlər. Vətəndaşlar, gedmişdilər qonşular, gedmişdilər prezident aparatına. Oradan da göndərdilər bunları, o ikinci dəfədir, prezident administrasiyasına. Prezident administrasiyasında deyib ki, dövlət bu şirkətə qarışa bilməz. Mən bir daha bilmək istəyirəm, bu dövlətin prezidentidir böyük, yoxsa ki, bu şirkətin böyüyüdür böyük. Kimdir buranın böyüyü? Ay İlham Əliyev, sən prezident seçilmişsən. Gözün aydın olsun sənin. Bəs bu cəmaatın xalqının da arxasında dur da. Biz kim arxa durmalıdır? Kimə gedək deyək biz? Biz erməni isə gedək Paşinyana deyək. Ki gəlsin deyansın arxamızda. Ha, belə dərd olar, belə bir biabırçılıq olar. Dünənəri şeyin adı nədir? Maşın saxlayıb vəkili. Savadsız vəkili düz bizim yolun qabağında, evin qabağında. Nə o tərəfə gedə bilir maşın, nə bu tərəfə gəlir. Adam göndərmişəm, o şey, axıranan biri gör deyir, o sevinci deyir, evi söküləndə gör onun başına nə oynatacağım. Ha, neyi necəsən mənə, nə kişi deyir, çatır ki sən, bir kişi ki qadına əl ata əlini burayı. Mən nə deyim, heç sizə bunlar tərbiyə almayıblar, bunlar evdə böyüməyiblər. Bir abur ki, bizə zülm eləyirlər, zülm eləyirlər. Bak, birini, məsələn ki, sökülən ev razı olub da, sökmək istəyir onun evini. Gəl kişi kimi, adam kimi sök də onun evini. Dünənləri Həcərin evində bu boyda deşik açıblar. Başqasına ziyan. Birinin qazını partladır. Spesial eləyirlər. Birinin qazını partladır, birinin suyunu partladır, birinin işığını, internet. Bu şey biabırçılıq biz vəzi bir vəziyyətdəyik. Biz biabırçılıq vəziyyətdəyik. Bizi qutarın. Ay İlham Əliyev, bizə kömək elə. Sən ümidimiz ancaq sənsən. Başqa adam yoxdur. Yəni sizlə danışmağa bir cəhd eləmirlər, ən azı əhaliyə. Yox, pul verir, pul vermirəm. Pul yoxdur. 2000 verir də belə. Pul yoxdur. 2000-dəki bura keçsin Şamaxıda olsun 2000. Burada 2000-ə ev yoxdur. Dövlət harda qoyub? Zakona ki 2000. Harda qoyub? 2000. Harda qoyub? Planı göstərsinlər də bizə. Ki İlham Əliyev prikaz verib ki 2000-dən sökülsün evlər, şirkətləri 2000. Vəbşə o işlərə hökumət qarışmır. Dövlət də qarışmır. Bunlar özlərinə fokus çıxardılar. Axşam yatırlar, səhər dururlar, belə, belə falan eləyir, belə eləyir. A, belə olmaz, biz insanlıq. Bizim bir dalımızda yanan adam lazımdır ya, yox. Yoxsa samansuz eləyir, ney ney burada? Ev arvadam da, arvad xeylaqıyam. Ney ney biz arçın, hə? Xanım, üzr istəyirəm, bu nə vaxtdan başlayıb? Uca bir ildən çoxdur. Pis günə qoyub ev bizi, pis günə. Siz harada yaşayırsınız, bu evlər? Yuxarıda, Naxçıvanı 32-də. Bir ildir yanvarda mənə göy ev verəcəkdir. Yanvar keçdi, uca fevraldır. Pul ev yox, ev pulumu verəcəkdir. Yanvar keçdi, fevraldır. Hələ yoxdur. Yanvarıca oturdum, gözlədim. Özümü də pis günə qoyub. Məndə peridin surtub, sasas dayan yedir. Mən pis vəziyyətdəyəm. Onun burnundan gəlsin, onun əzizlərinə qismət olsun. Mən nə qədər dərmana pul vermişəm. Kasıb adamam, mən pensiyoner adamam, mən tapa bilmirəm. Hardan verim bu pulu ona? Hardan alın bu dərmanları? Ha, dərmanlardır ki, ot qiymətinə. Deyir, Əlin Ağıyevin yeridir bura. Əlin Ağıyev alıb. Mən bilirəm ki, Əlin Ağıyev üstünə heç vaxt ləkə götürməz. O bilsə ki, biz belənçinə vəziyyətdəyik, kömək eləyər bizə. Nabarot tək adı pis çıxmasın, başa düşürsünüz. Həmçindəki Ağalarov. Ağalarovın işi gücü yoxdur gəlsin sizə. Bəsdir də, oğumun adını çəkər. Bəsdirin də, nə istəyirsiniz bizdən? Əliyevanın da qəbulunda olmuşuq, prezident aparatına getmişəm, danışa bilmirəm, tez ağlamaq tutur məni, polislər buraxmır. Deyirəm ki, bir kəs kabinetə bir kişi var, bir dənə sözümü deyim də, deyir, ay xala, mən kişi, buraxmayacağım səni içəri, polisdir, gözətçidir, nəzarətçidir. Deyirəm, bir ürəyimi boşaldım da, şikayətimi deyim, mən gedirəm, yalvarıram, bir mən qalmışam həyətdə, qurban olum, ayağın altında ölüm, mən yola ver, bir-birimizi başa düşək. Durdu ayağa, vurun partladın, vurun partladın, vurun partladın, mən də mobilini qopartdım, teləxrani telin. O da qolumu çəkdi, burdu, rəngini gezmişəm, xirurgə, bir dənə stol triyapkasını silə bilmirəm, sıxa bilmirəm, cəhənnəmə.
cəhənnəmə. Axı mənə başa düşən yoxdur. Niyə kimi ev alsın versin mənə? Mən razıyam, heç pul da istəmirəm. Gəlsin də ev versin. Belə söhbət elə xarabaxanada saxlanmasın. Bilmirəm Əfqanistandır, Suriyadır. Haranın vətəndaşıyam mən bilmirəm. Elə də olmaz axı. Adın seç oldu bibi? Adım Dəhşəndə. Qalmışıq əzabla. Cəmaata zülüm verməyim qızım. Ürəklərdə ürək qalmıyır. Mən bilmirəm 70 yaşında arvad nə danışım. Ölümü qabağımı gətirmişəm. Gətirsin pulumuzu versin. Ya evimizi alıb. Necə hirslənmə? Hirslənməndə yine olmur axı. Belə də olmaz. Hansı dövrdə yaşayırıq? Burada Məmmədova Elnarə. Biz burada çox çətinlik çəkirik. Bizə zülüm eləyirlər. Baxın, bax, Suriyada yaşayırıq. Bütün evləri söküblər. Uşaq bilmirlər, böyük bilmirlər. Nə fövqəladə hallar bizə baxır. Nə icra hakimiyyəti bizim bu çağırışımıza gəlir. Dəfələrlə zəng eləyirik. Bizi qəbula salmırlar. İncidirlər, yalandan sıxma boğmaya salırlar bizi. Babı polisləri yığıb töküblər bura. Biz polis çağıranda, bizim başımıza bir daş düşəndə polisi çağırırıq gəlmir. Amma polis indi bugün onların arxasındadır. Polis şirkət çağıranda polis gəlir. Nəyə görə gəlir? Biz neynəmişik, haqqımızı tələb eləyirik. Bu dövlət bizim arxamızda deyəlsin. Hörmətli prezidentimiz, sizdən xahiş eləyirik. Bizim dərdimizə şərik olub bizim arxamızda durasınız. Çünki bizim heç kimimiz yoxdur. Şirkət gəlib, özəl şirkətdir, pulları, maşınları. Niyə mən sənə evimi verməliyəm? Nəyə görə? Məni ilə şərikini ev almışsa, ev remont eləmişsə, deputatımız seçildi Elnur Allahverdiyev. Allaha and olsun, daha başdan tutmuş, axıracan hamımız yığışdıq, 55 nəfər getdik Elnur Allahverdiyevə ses verdik. İndi Elnur Allahverdiyev deyir ki, biz bunlara bata bilmirik. Deyirəm, ay deputat, gəl məni yanımda dur, arxamda dur, mənə dayaq ol. Deyir, bizlik deyil. Bunlar kimdirsə, ki, hara gedirik? O gün getmişik prezident aparatına. Qəbula ya, Quran haqqı, biz nə miting eləmişik, nə çəkiliş eləmişik. Adicə insanla yığışıb getmişik. Göndərdilər bizi prezident administrasiyasına, o tərəfə, Zeynal Naxdəli, Şahmar müəllimin qəbuluna. 6-ya qədər gözləmişik, bizi qəbul eləməyiblər, saymayıblar. Çünki onlar bilir ki, biz kimdən şikayətə getmişik. Bu error construction bilmirəm kimindir. Kimlərindir? Arxasında kimlər durur? Çıxsın qabağa. Bizə də qorxudurlar. Polis zəng eləyir, çıxma. Uçaskovu deyir, çıxma. Qoratel deyir, çıxma çıxışa. Hara gedək biz? Xaricə gedək. Həm evlərimizi uçur. Bax, orada mənim evimin yanım söküb. Mən yata bilmirəm. Ev nəmişdik. Sıçanlar yatır bizimlə. Biz hara gedək? Dərdimizi kimə deyək? Şəraitimi yaratsın, evimi versin, yerləşdirsin, məni çıxıram, gəlsin, çıxsın, sağlığına qismət. Yoxsa məni nəyə görə məhkəməyə verib, nə əsasən? Nə deyib məni məhkəməyə verib? Kimdir ki o? Hə? Niyə məni məhkəməyə verib? Bizi götürüb məhkəməyə verib. Bizi ilə heç bir, daha mənim 5 yaşında oğlumu məhkəməyə verib. Oğlunuzu nəyə görə azərsən ya? Bilmirəm, mən də çox maraqlıdır ki, 5 yaşında, 14 yaşında oğlumu, qızımı. Bəs soruşmadınız məhkəmədə ki, bəs mənim şey azərsən mənə? Hələ 22-si məhkəmədir, gedəcək ki, görək nə deyirlər bizə məhkəmədə. Bizi onu məhkəməyə verməkdir, o bizi məhkəməyə verib. Niyə söküb dağıdım? Nə ilə? Pul yoxdur, nöş gəlmirsən. Hə? Pulun yoxdur, nə ilə tikəcəksən, cəmadı tökmüsən küçələrə. Pulun yox idi, salamat gəlməyədin, gəlmə də. Pulun var, gəl sök. İl yarım da əlləşir cəmadına, günümüz yoxdur. Haram eləyib hər şey bizə, Allah onun bəlasını versin. Bu 46 nəfəri məhkəməyə verib, bilmirik nəyə əsasən. 5 aydır mən işimi gücümü atıb, 15 gündən bir, 10 gündən bir məhkəmələrə gedirəm. İndi ekspert təyin olunub, bilmirəm bu ekspert nəyə görədir. Mən evimi tanıyıram, evimin kvadratını bilirəm. Xahiş eləyirəm, Yasamal rayon məhkəməsinin sədrindən ki, işçilərinə desin ki, hakimlərə, bizim işimizə göydə Allah yerdə olar, düz həqiqətən baxsınlar, Allah rızası üçün, insafla baxsınlar. Çünki mənim atamdan qalmış miras bir dənə evim var. Mən onu niyə görə hakim məndən alıb onu verməlidir şirkətə? Nəyə əsasən? Axı şirkət mənim atamla şərikinə ev almayım. Mən də qocayım. Bir mənə başa düşdür. Niyə belə eləyirsən? Sən çürdürsən, dağıdırsan, örgədirsən. Hə, yedim, vurun, partladın, hə. Onlar da vurdu, partladı. Başının üstünə bax, sənə qurban qarda. Bura bax. Burdan iydən diyanmaq olmurdu qardan. Sənə qurban. Hə. Dərmanların pulunu aparıram, verirəm ora-bura. Sonra halallıqdan danışırlar, sonra düzgünlükdən danışırlar. Biz bu işlərdə dövlətdən kömək istəyirik. Dövlətdən kömək istəyirik, gəlsinlər,
kimsə gəlsin, nəzarət eləsin bu məsələlərə. Biz bu Reconstruction şirkəti ilə dil tapa bilmirik. Heç cür dil tapa bilmirik. 2000-dən təklif edir. Pajalusta, 2000-dən mənim üçün bu ərazidə 3 otağım var. Remontum da yoxdur, mən razıyam. Remontsuz 3 otaqlı evimi alsın bu ərazidə. Mən çıxaram onda. Yox, mən qalmışam burada. Bir də seçkilərdən də qabaq xox gəlirdi bizə ki, ayın 7-sindən sonra görüşərik. Bilmirəm, ayın 7-sindən 10 ballıq zəlzələ olmalıydı. Nə olmalıydı, mən başıma çıxmadım. Seçkiləri gözləyirdilər. Nə etmək istəyirdilər? Şey, bu dəqiqə mən gedirəm işə, uşaqdan nigaran qalır. Dəyərsə, bana bu yolla uşaq yerinə gedirəm. Bir bomba atılır. Ümumən bu məhəllədə, 100% yəni yaşayışdan 100% 20% demək olar ki, özü razılaşıb. Qalan 30% küründürüb çıxardıblar burdan. Birinin damını deşməklə, birini... Biz istəyirəm, siz də 30% aidsiniz də? Yox, mən çıxmaq istəmiyəm. Bəli, 30%, 40% yerdə adam qalıb, 30%. O da ki, ver cəmatın pulunu, evini... Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.